Sürətli kimya kursumuza xoş gəldiniz. Bu gün haqqında danışmalı olduğumuz mövzu karbohidrogenlərin təbii mənbələridir. Mövzu üzrə nəzərdən keçirməli olduğumuz alt başlıqları ekranda görürsüz. İlk öncə gəlin karbohidrogenlərin təbii mənbələri ilə qısa şəkildə tanış olaq. Bilirsiniz ki, karbohidrogenlərin təbii mənbələri neft, təbii qaz, neftlə birlikdə çıxan qazlar və daş kömürdür. Neftlə birlikdə çıxan qazlar özü də Qaz benzini, propan butan qarışığı və quru qaz olaraq 3 qrupa ayrılır. Yəni yerin tərkindən çıxarıldıqdan sonra neftlə birlikdə çıxan qazları 3 fərqli fraksiya halında toplamaq mümkündür. Bu sxemdə biz nefti, təbii qazı, təbii ki, neftlə bir yataqda olan təbii qazı və digər mineralları yerin tərkində görə bilərik. Burada maraqlı məqam ondan ibarətdir ki, Hər zaman neft yataqlarının üzərində bir qaz qapağı mövcud olur. Bu qaz qapağının formalaşmasının səbəbi qaz altında olan karbohidrogenlərin neftdən ayrılaraq neftin üzərində toplanmasıdır. Həmin qaz karbohidrogenlərin bir qismi neftdə həll olmuş şəkildə olur, hansı ki, onlar neftlə birlikdə yerin səthinə çıxır, təzyiqin düşməsi nəticəsində onlar neftdən ayrılır və həmin neftdə birlikdə çıxan qazları əmələ gətirirlər. Bildiyiniz kimi neft sudan yüngül olduğu üçün su layıları neft layılarının aşağı hissəsində yer alır. Bu şəkillə tanış olduqdan sonra neftin özü ilə tanış olmağa başlaya bilərik. Neftin əsas tərkibi alkanlar, sikloalkanlar və aromatik karbohidrogenlərdən ibarətdir. Lakin neftin tərkibində qeyri karbohidrogen mənşəli birləşmələr, minerallar, metal birləşmələri, su və çoxsaylı digər birləşmələr də mövcuddur. Və bu səbəbdən də neftin sabit formulu, sabit ərimə qaynama temperaturları, sabit sıxlığı yoxdur. Yəni neft qarışıqdır və əsasən karbohidrogenlər qarışığından ibarətdir. Bu gördüyünüz üç karbohidrogen siyasısı isə neftin əsasını təşkil edən karbohidrogenlərdir. Və qeyd eləyək ki, Mendeleyevin dövrü sistem cədvəlindəki 110 elementdən 60-a yaxını müxtəlif formalarda neftin tərkibində mövcud olur. Onların daxilində radioaktiv izotoplar da mövcuddur. Və həmçinin bu karbohidrogenlərdən də Müxtəlif neft yataqlarından çıxarılan neftdə onların tərkibi fərqli ola bilər. Məsələn, elə yataqlar ola bilər ki, onların tərkibində həmin neftin tərkibində daha çox alkanlar üstünlük təşkil edir. Bəzi yataqlarda sikloalkanlar, bəzi yataqlardan çıxarılan neftdə isə aromatik karbohidrogenlər daha çox ola bilər. Bu gördüyünüz neftdir. Qonurdan qarağa çalan müxtəlif rənglərdə olur. Sıxlığı dediyimiz kimi suyun sıxlığından azdır. Ona görə də suyun üzərində qalır özdü Bu şəkildə gördüyünüz kimi bir maddədir, yanıcıdır, xarakterik iisi var və heç də xoş bir iyi gəlmir xam neftdən. Bunu da qeyd etdikdən sonra bir daha qeyd eləyək ki, neftin sabit qaynama temperaturu və sabit sıxlığı olmur. Neftin əsasının karbohidrogenlər qarışığı təşkil edir və həmin karbohidrogenlərlə də biz yuxarıda danış olduq. Neftin emalı dedikdə Burada təmizlənməni emaldan ayrı da başa düşmək olar, amma hər halda emal proseslərinin mərhələlərindən biridir. Neftin emal dəristə işte, ilk öncə onun təmizlənməsi başa düşülməlidir. Neftin tərkibində olan qazlar, duzlar, su və üzvi turşular neftdən kənarlaşdırılır və ondan sonra neft emal prosesdən gəlib alınır. Emal prosesi iki şəkildə aparıla bilər. Neftin ilkin emalı və ikincili emalı. Neftin ilkin emalı əsasən distilədir, fraksiyalı distilə və burada kimyəvi proses baş vermir. Baş verən proseslər sadəcə neftin fraksiyalarının bir-birindən ayrılmasıdır. Buna əsaslanır. İkincili emalda isə biz neftin tərkibindəki birləşmələri, yəni karbohidrogenləri müəyyən reaksiyaların nəticəsində dəyişdiririk. Burada isə bir separatoru görürük. Separator neftin tərkibində olan Qazları və suyu bir-birindən ayırmaq üçün istifadə olunan bir qurğudur. Sadəcə adını bilməyiniz kifayətdir. Separator haqqında daha çox məlumat almağa ehtiyac yoxdur. Burada isə biz neftin ilkin emalına artıq başlayırıq. Bu ilkin emal çərçivəsində gördüyünüz anlayışları izah etməyə çalışacağıq. Burada bəzi maddə adları da var. Gəlin ilk öncə fraksiya anlayışı ilə başlayaq. Fraksiya nədir? Fraksiya hər hansı bir temperaturda qaynıyan maddələrin qrupundan yığınından ibarət olan bir qarışıqdır. Bunu başa düşmək üçün belə bir şəkildən istifadə edək. Deyirik ki, neftin tərkibində müxtəlif karbon sayına malik karbohidrogenlər daxildir və təbii ki, onların qaynama temperaturları fərqlidir. Məsələn, bu sxemin yuxarı hissəsinə baxırıq. Burada karbon sayı 1-4 arasında olanların qaynama temperaturu 20 dərəcəyə yaxın olduğu halda Karbon atomlarının sayı, təsəvvür elin ki, 14, 20 olanda artıq qaynama temperaturu 270-lərə gəlib çatır. Bu deməkdir ki, müxtəlif qaynama temperaturunda müxtəlif karbon atomuna sahib olan karbohidrogenlər agregat halını dəyişəcəklər. Məsələn, 20 dərəcə Selsiada burada yalnız karbonu 1 və karbonu 4 olan karbohidrogenlər mövcud olmur. Burda karbonu 1-dən 4-ə qədər olan müxtəlif karbohidrogenlər mövcud olur. Və ona görə də bu şəkildə karbohidrogenlər qarışığına fraksiya deyilir. Fraksiya elə bir, e, deməli, qarışıqdır ki, onların, yəni qarışığı təşkil edən komponentlərin qaynama temperaturları bir-birinə yaxın olur. Məsələn, 70 dərəcə C-dəki fraksiyaya baxdığımız zaman burda karbon atomlarının sayı 1-dən 9-a qədər dəyişə bilər. Yəni müxtəlif karbohidrogenlər var burda. Onların ortaq cəhəti 70 dərəcədən yuxarıda onların qaz alındığı olmalardı. Veyə başqa fraksiyalar da bu şəkildə nəzərdən keçirilə bilər. Bu gördüyünüz proses isə neftin fraksiyalı distilləsi deyilir. Niyə adi distilə deyil, fraksiyalı distilədir? Çünki adi distilə zamanı hansısa bir komponent digər bir komponentdən ayrılır və toplanır. Məsələn, biz müxtəlif dislə prosesləri, qeyri-üzvi kimyada, xüsusilə də ümumi kimya hissəsində qarışıqların ayrılmasında nəzərdən keçirmişdik. Lakin burada vəziyyət bir qədər başqadır. Qaynama temperaturları yaxın olduğu üçün siz bir komponenti ayırabilmişsiniz. Bir neçə komponent bir yerdə ayrılır və buna da fraksiyalı dislə prosesi deyilir. Yəni bu bildiyimiz dislə prosesindən sadəcə bir neçə komponentin birlikdə ayrılmasına görə fərqlənir. Bu şəkildə tanış olmadan önce ben bu şekilde bəzi məqamları qeyd etmək istəyirəm. Əvvəla neft ilkin emalda rektifikasiya kolonu adlandırılan bir kalonun içerisine verilir. Bu gördüğünüz uzun kolon rektifikasiya kolonudur. Rektifikasiya kolonundan öncə Həmin neft qızdırılır, gördüyünüz kimi borlu peçə daxil olur və borlu peçdə qızdırılır. Rektifikasiya kolonuna yuxarı hissədən deyil, aşağı hissədən də deyil, ortadan aşağı hissələrdən bir yerdən daxil olur. Və daxil olma nəticəsində nə baş verir? Burada bir yerdə olan karbohidrogenlər artıq ayrılmağa başlayırlar. 370 dərəcə temperaturda hələ də maye və bərk halda olan karbohidrogenlər aşağı doğru gedir. Həmin temperaturda qaz halında olan karbohidrogenlər isə yuxarı doğru gedir. Kalonun yuxarısına doğru qalxdıqca temperatur aşağı düşür. Fikir verin, kalonun yuxarısında artıq temperaturun qiymətləri aşağıdır. Və bu o deməkdir ki, müxtəlif qaynama temperaturuna malik olan karbohidrogenlər kalonun müxtəlif hissələrində maya halına keçir və oradan kalonu tərk edirlər. Burada prinsip bundan ibarətdir ki, kalondan çıxışlar yalnız maya halda mümkündür. Kalondan yalnız bir halda qazlar üçün çıxış var, o da ən yuxarıda. Qaz halında olan fraksiyanın toplanması üçün qalan bütün çıxışlar mayelər üçündür. Yəni kolonun çərçivəsində olan fraksiya maye halı keçməyibsə, hələ də o yuxarı doğru hərəkət etməyə davam edəcək. Yəni bu qədər sadə bir prinsiplə işləyir rektifikasiya kolonumuz. Və burada maraqlı olan yuxarı hissədə soyutma məqsədi ilə əldə olunan Ə, saf ə, saf deməyəy fraksiyanın komponentin bir qisməsinin qalonun qaytarılmasıdır. Burada məqsəd ondan ibarətdir ki, yuxarı hissəyə gəlib çatmış, hələ də qaynama temperaturu yüksək olan, ə, daha doğrusu nisbətən ə, yüksək olan Ələdəsək daha düzgündür. Komponentləri təkrar soyudub onları kolonun aşağı hissəsinə qaytarmaqdır. Onlar kolonun aşağı hissəsinə qayıdırlar ki, əgər həqiqətən də onlar bu temperaturda qaz olacaqlarsa, təkrar qayıdıb bura gələcəklər. Əgər qaz olmayacaqlarsa, təbii ki, başqa fraksiyanın tərkibində yerləşəcəklər. Yəni burada məqsəd tam olaraq bundan ibarətdir. İndi isə gəlin digər şəkillə tanış olaq. Burada biz fraksiyal distilənin məhsullarını görürük. Temperaturlar və karbon sayıları var öyrənməyiniz məcburdumu? Deməzdim məcburdur. Çünki ən azından ə, biz bunları o qədər dəqiq şəkildə tətbiq edə bilmirik. Sadəcə əsas prinsipi bilin ki, kanonun aşağısından yuxarısına doğru getdikcə ə, fraksiyaların qaynama temperaturları azalmağa başlayır. Aqreqat halları nisbətən, yəni həm səks zəriyəti mayelər, qaynama temperaturları azaldığı üçün aidə məsələdir ki, yuxarıda qaz fraksiyası yerləşməlidir. Və bilin ki, yuxarıdan aşağıya doğru gəldikcə isə fraksiyaların rəngi tündləşir. Məsələn, indi mən onu burada göstərə bilmirəm, amma kanal üzərində bir video var fraksiyal disla haqqında. Həmin videonu açıp izləyə bilərsiniz. Həmin videoda sizə yan olaraq görəcəksiniz ki, burada yuxarıdan aşağıya doğru gəldikcə fraksiyanın rəngi get-getə tündləşir. Bunu da bilmək faydalı oldu. İndi səbut digər anlaşlarla tanış olaq. Benzil deyil, yeri gəlmişcən bu benzindir. Burada l hərfi səhv düşüb. Benzin, liqroin, kerosin və qazoil hardadlar? Burada yuxarıdan aşağıya doğru gəldikcə bu fraksiyalar əmələ gəlir. Karbon atomlarının sayı get-gedə artır, mətbəxərimə qaynama temperaturları yüksəlir. Diktifikasiya kolonunun aşağı hissəsindən mazut xarici olunur. Mazut bir neçə məqsədə istifadə oluna bilər. Mazutun sonradan vakumda distiləsindən alınabilir salyor yağları, vazelin və parafin bəzi neftlərdən. Hamsından vazelin və parafin alınmır, bunu qeyd edəliyik. Və bu proseslər bitdikdən sonra mazutdan geriyə qalır qudron. Qudron neftin emalının ən son məhsuludur. Yəni qudrondan o tərəfə artıq qudrondan heç nə almaq beləyə mümkün deyil. Onun görə də qudron istifadə olunur asfalt yolların çəkilməsində mazotdan həmçinin ikincili emalla da, yəni mazotu təkrar e, pirolizə uğratmaqla da, yüksək temperaturla mazotu təsir etməklə də ondan dəyərli birleşmələr almaq olar. Və təbii ki, o ilkin yox, ikincili emalda öyrənilirdi. Onu burada nəzərdən keçirmək istəmirəm. Mazot həmçinin yanacaqdır, dediyimiz kimi, yəni lazım olan yerlərdə, məsələn, qazanxana quruqularında mazotdan yanacaq kimi də istifadə eləmək olar. Salyor yağı dediyimiz kimi sürtgü yağıdır. Müxtəlif detalların yağlanmasında istifadə olunur. Vazelin maye və bəş karbohidrogenlərdən ibarətdir, tibbdə tətbiq olunur və vazelinin tərkibində aromatik karbohidrogenlərin olması arzuolunan deyil. Parafinə gəldik. Parafin bəş karbohidrogenlərin qarışığıdır və biz onu əsasən şamlar şəklində görürük, parafin şamlar və həmçinin həmin parafindən eyni zamanda karandaşların taxta gövdəsində də hobtururlar və bu da parafin idi. Nəzərdən keçirdik. Həmçinin parafindən sonradan ağırlıq ali karbon turşuları alınması üçün də istifadə edirlər. Qudron da qeyd etdiyimiz kimi neftin emalıdan son məhsuludur və asfalt çəkilməsində istifadə olunur. Bunlar qeyd etdikdən sonra növbəti slaydımıza keçirik. Neftin ikincili emalı əvvəla başa düşmək lazımdır ki, niyə aparılır? Məsələn burasındadır ki, neftin ikinci emalından cəmi 20% benzin fraksiyası alınır. Yanacağın üçün istifadə olunan fraksiyanın çıxımı çox azdır, 20% faiz. və digər açıq rəngli neft fraksiyalarının ümumi miqdarı isə 40%a yaxın olur. Və bu da bizi vadar eləyir ki, bilirəm, yəni burada 33.3% görürsüz şəkil üzərində, amma bu 40% olmalıdır. Çünki mən bu dairəni 3 yerə böltdüyüm üçün təbii ki, 33.3% uyğun davamən üzərinə 40% yazmışam, çünki uyğun qiymət 40% olmalıdır bizə lazım olan. Və gəldiyimiz kimi, yəni bu miqdarlar bizi vadar eləyir ki, alınan neft fraksiyalarının təkrar emalına aparaq. Hamsının yox, aşağı fraksiyaların təkrar emalı aparılmalıdır. Neftin ikincili emal dediğimiz bu proses kimyəvi bir prosesdir. Yəni karbohidrogenlərin tərkibi dəyişiləcək bu proses nəticəsində. Burada cracking-i qeyd etməli lazımdır. Cracking-in özü 2 yerə bölünür. Termik cracking, bir də katalitik cracking. Ümumiyyətlə cracking nədir desəniz, cracking karbohidrogen zəncirinin daha kiçik hisselere yani fragmentlere parçalanmasıdır. Burada görürsünüz bir uzun karbohidrogen zinciri cracking baş verir. Bu arada gördüğünüz termik cracking radikal ile baş verir. Yani bunu öğrenmiştik biz sizinle parçalanma nesnesinde radikallar emele geldiği için proses radikal mekanizmine gelir. Ve bundan sonra ne baş verir? Bundan sonra alınan İki radikal birbiri ilə hidrogen mübadiləsi aparır. Yəni biri digərinə hidrogen atomu verir və ve nəticədə nə ne baş verir? Biri doymuş karbohidrogenə çevrilir, biri isə doymamış karbohidrogenə çevrilir. Elə bu səbəbdəndir ki, biz hər hansı bir cracking prosesini yazdığımız zaman komponentlərimizdən birini doymuş karbohidrogen, digərini isə doymamış karbohidrogen şəklində göstəririk. Bunun səbəbi də məhz bu hissədən irəli gəlir. Yəni radikallardan biri digərinə hidrogen verir və nəticədə birində ikiqat rabitə formalaşır, birində isə e, təşkilat rabitələr yaranır və biri alkan, biri alken olmaqla son məhsul şəklində əmələ gəlirlər. Və burada gördüyünüz bir başqa məqamdır. Vaq burda da yenə biz nə görürük? Əmələ gəlmiş ə, karbohidrogen təkrar davam ə, edir prosesə və daha kiçik hissələrə çevrilir. Və əgər temperatur imkan verirsə, onlar daha kiçik hissələrə də çevrilə bilirlər. Qeyd etdik ki, cracking-in termiki və katalitik cracking olmaqla iki forması məlumdur. Bəs bunların fərqi nədir? Əvvəla adından da göründüyü kimi termiki cracking nisbətən daha yüksək temperaturlarda baş verir. Katalitik cracking-in baş vermə temperaturu nisbətən aşağı olur. Katalitik cracking katalizator istifadəsi olunmaqla, yəni katalizator iştirakı ilə aparılır və məhsuldarlığı çox olur. Bundan başqa Katalitik cracking termiki crackingdan daha mülayim temperaturda gedir, sürəti qeyd etdiyimiz kimi böyük olur və daha keyfiyyətli məhsul alınır. Bu məhsulun keyfiyyəti nə ilə təyin olunur? Göydələrək ki, termiki crackingdə əsasən ikiqat rabitəli karbohidrogenlər e, alınır, yəni bir xeyli miqdarda onlardan alınır və bu ikiqat rabitəli karbohidrogenlərin nokta ədədləri yüksəkdir. Bu yaxşı haldır. Lakin pis hal ondan ibarətdir ki, ikiqat rabitəli ə birləşmələr saxlayan yanacaq bir müddət qaldıqdan sonra artıq polimerləşməyə başlayır və öz keyfiyyətini itirir. Amma katalitik krakingdə bu hal baş vermir, çünki qatır adi təlikar hidroqenləri miqdarı az olduğu üçün onu daha uzun müddət saxlamaq istifadə etmək olar. Digər yandan katalitik krakinqdə həmçinin bu gördüyünüz izomerləşmə prosesdə baş verir. Əmələgələn izoalkanların oktan ədədləri, yəni keyfiyyətləri yanacağın yəni keyfiyyətini bilirsiniz, benzin mühərrikləri üçün oktan ədədi ilə təyin elirlər. Bundan danışacağıq və oktan ədədi yüksək olduğu üçün əlnan benzinin də təbii ki, keyfiyyəti yüksək olur. Yeri gəlmişkən elə biz oktan ədədindən də danışaq və detonasiyadan danışaq. Detonasiya nədir? Detonasiya mühərrikin Porshenin altında olan yanacağın, yani alışmaya hazır olan yanacağın, sveçalar açılmadan önce partlayışla öz-özünə alışmasıdır. Buna detonasiya deyilir. Detonasiyanı başa düşmək üçün təsəvvür eləyin ki, mühərrik içərisindəki porsheni, biri var ki, əlləni itəliyəsiz normal, bir də var ki, porshenə kimsə bir yumruq vura. Və təsəvvür eləyin ki, bu yumruq gözənilmədən vurulur. Mühərrik belədir ki, bu porşenlərin ikisi yuxarıda, ikisi aşağıda 4 e, porşenli mühərriklərdə bu şəkildə ritmik olaraq hərəkət edirlər. Əgər porşenin birində vaxtından əvvəl açılma baş verirsə, yəni sveçanın gözləmədən açılma baş verirsə, bu digər porşenlərin hərəkətinə də mane olur. Yəni mühərrik e, güc istehsal etməkdən isə küç itirir. Yəni bu cürdə başa düşmək olar. Və detonasiya ona görə də yaxşı bir hal deyil. Detonasiyanı burada görürsüz. Təbii ki, benzin mühərrikləri üçün detonasiyanın qarşısını almaq üçün antidetonatorlar adlanır. Məsələn, tetraetil quruşu var idi. Sonra onu qadağan etdilər. Bu maraqlı məlumatlardır, artıq mövzumuza aid deyil deyə vermirəm. Sizə bu məlumatları və bu şəkildə detonasiyaya qarşı maddələr əlavələr olunur ki, benzininə onun detonasiya davamlılığı yüksəlsin. Bizim burada öyrənməli olduğumuz detonasiyadır. Onu nəzərdən keçirdik. İndi isə n-heptan və izoooktanla tanış olaq və bundan sonra oktan ədədini izah eləyə biləcəyik. Bu gördüyünüz iki birləşmənin birinin adı izoooktan, digərinin isə adı n-heptandır. Yuxarıda gördüyünüz izoooktandır -izo və onun oktan ədədi şərti olaraq 100 qəbul olunur. N-heptan isə olduqca davamsızdır, yəni mühərrik içərisində porsiyan altında tez dağılır. Ona görə də onun oktan ədədi 0 qəbul olunur. Təsəvvür eləyin ki, yanacaq doldurma məntəqəsinə getmisiniz və sizə oktan ədədi 95 olan benzin təklif olunur. Bu nə deməkdir? Sizin aldığınız benzinin tərkibindəki karbohidrogenlərin detonasiya davamlılığı 95 faizi z oktan, 5 faiz n-heptanla ibarət qarışığın detonasiya davamlılığı ilə eynidir. Yəni bu müqayisə əsasən yanacağın detonasiya davamlılığı təyin olunur. Bundan sonra qeyd etmək lazımdır ki, Normal alkanlar, alkenler, sikloalkanlar, izoalkanlar və aromatik karbohidrogenlər sırasında karbohidrogenlərin detanasiya davamlılığı yüksəlir. Gördüyünüz kimi, baxın n-heptan normal bir alkan olduğu üçün detanasiya davamlılığı çox aşağıdır. İzoalkanlar isə, məsələn izooktan bizdə izo quruluşlu bir karbohidrogen idi, doymuş karbohidrogen, onun detanasiya davamlılığı olduqca yüksək hesap olunur. Təbii ki, aromatik karbohidrogenlərin detrinsiya davamlılığı bundan daha yüksəkdir, lakin orada bir problem var ki, aromatik karbohidrogenlər daha çox zəhərli təsirə malikdir. Ona görə də aromatik karbohidrogenlərin neftin tərkibində olması, xüsusilə yandıraq doldurma məntəqəsində işləyən personal üçün heç də arzuolunan hal deyil ə ona görə də məsləhət görərdim ki, yanacaq doldurma məntəqəsindən əgər yanacaq alırsızsa, maşında körpə uşaq varsa, pəncərləri bağlı saxlayıb ə, yanacaq doldurma işini həyata keçirməyinizi daha çox məsləhət görərdim. Təbii ki, bu mənim şəxsi fikrimdir. İndi isə setan ədədindən danışaq. Dedi ki, benzinli mühərriklərdə detalansiya arzu olunmazdı. Amma Dizelli mühərriklərdə yanacağın poşin altında öz-özünə alışması arzu olunan bir haldır. Və bunu müəyyən eləyir setan ədədi. Setan hansı bir karbohidrogenindir? Setan adlı bir karbohidrogenimiz var və setanın burdakı necəsiz izoktandan danışdınız. Orda da biz setanın miqdarına görə setan ədədini təyin edirik. Dizel mühərriklərinin iş prinsipi benzin mühərriklərinin iş prinsipi kimi olmadığı üçün orada detonasiya arzı olunmaz hal deyil. Yəni arzolunan haldır ki, porsen altında e, yanacaq öz-özünə alışsın çünki onlar başqa prinsiplə işləyir həmin mühərriklər. Yəqin ki, bunu bilirsiniz. İndi isə davam eləyək. Aromatikləşmədən başlayaq. Adından da göründüyü kimi aromatikləşmə aromatik karbohidrogenlərin miqdarının artırılmasıdır. Aromatikləşməyə 2 üsulla nail oluruq. Birincisi pirolizdir, ikincisi katalitik reformingdir. Reforming dediğimiz, yəni yenidən formalaşdırma indi bunun haqqında danışacağıq, ingilis sözüdür. Gəlin ilk öncə reaksiyalarla tanış olaq. Yüksə temperaturun təsirinə məruz qoyulduqları zaman karbohidrogenlər gördüyünüz reaksiyalara uğrayırlar. Yəni onlardan başqa karbohidrogenlər əmələ gəlir. Bu aşağıdakı reaksiya isə daha çox katalitik reforminqə uyğun gəlir. Reforminq nədir? Reforminqdə düz zəncirli karbohidrogenlər və ya halqalı zəncirli karbohidrogenlər reaksiyalar uğrayır və zaman-zaman aromatik karbohidrogenlərə çevrilə bilirlər. Məsələn, burada da başqa bir nümunə görürük. Burda da başqa bir nümunə. Buraya xəstələri görürsüz yəqin ki. Burda izomerləşmə də baş verir yerə gəlmişcə. Baxın burda gördüyünüz kimi şaxədlər bir-birindən artıq aralandılar və burda da tamamilə başqa bir misal gördüyünüz kimi yan şaxənin qopması da baş verdi. Yəni bütün bu proseslərin hamısı burda baş verir və soruşa bilərsiniz ki, pirolizlə crackingin fərqi nədir? Çox fərqi var əslində. Ən azından kimyəvi reaksiya tənliklərinə baxdığınız zaman görürsüz ki, piroliz daha rəng yarənçdı. Yəni pirolizdə daha fərqli çevrilmələr baş verə bilər, müxtəlif xammal növləri əmələ gələ bilər. Cracking isə adından göründüyü kimi sadəcə karbohidrogenlərin kiçik karbohidrogenlərə bölünməsidir. Və temperaturunda da fərq var. Piroliz daha yüksək temperaturda gedir. Cracking buna nisbətən daha mülayim temperaturda gedir. Pirolizin crackingin dediyimiz kimi katalitik cracking və termik cracking kimi növləri var. O tamamilə ayrı bir məsələdir. Pirolizdə isə Yüksəy temperaturun təsirindən bu gördüyünüz proseslər öz-özünə baş verir. Və bir də bizdə katalitik reforming var. Reforming prosesinin əsas mahiyyəti aromatik karbohidrogenlərin alınmasıdır. Yəni qarışığın tərkibinin aromatik karbohidrogenlərlə zənginləşdirilməsidir. Katalitik reforming prosesi alınana qədər, yəni kəşf olunana qədər, istifadə olunana qədər piroliz aromatik karbohidrogenlərin alınması üçün yəni yanaşlıyıydı və ona görə də piroliz və katalitik reforming ikisi bir yerdə aromatikləşdirmə, aromatikləşmə qrupu içərisində nəzərdən keçirilir. Yəni bu prosesləri aparmaqda məqsəd odur ki, tərkibdəki aromatik karbohidrogenlərin miqdarı artsın. İndi isə gəlin daş kömürdən danışaq. Daş kömürün kokslaşması adlanan bir proses var. Biz e, dəmir istehsalından danışanda deyirdik ki, domna peçin içerisinde enerji almaq üçün məs koks yandırılır və orada biz qeyd etdik ki, koksun nə olduğunu biz buradan nəzərdən keçirəcəyik. İndi isə gəlin belə bir sxemə baxaq. Burada maraqlı olan odur ki, buna aid çox yaxşı bir video dərs var. Təbii ki, ingilis dilindədir. Belə real həyat nümunələri ilə videoçaq şəklində hazırlanmış bir materialdır. Onu kanaldan əldə edib baxa bilərsiniz. O sizə daha faydalı olar. Biz isə mövzudan kənara çıxmamaq üçün Orta məktəb proqramının tələblərinə uyğun şəkildə daş kömürün və ondan alınan məhsulların aydınlaşdırılmasına davam edirik. Baxın, deməli daş kömürü qızdırdığınız zaman ondan koks alınır. Koksun əsas tərkibi karbondan ibarətdir. Deyə bilərsiniz ki, koks təmiz karbondurmu? Əsasən bəli. Yəni karbonun miqdarı daş kömürdəki nisbətən daha yüksəkdir və daş kömürün içərisində olan digər komponentlər koksda yoxdur və çox azdı, onları ayırıb götürürük, çünki onlar bizə başqa məqsədlər üçün lazımdır. Onun sonra daş kömür qətranı əmələ gəlir. E, daş kömürün qızdırılması nəticəsində daş kömür qətranı bir qətran e, şəkilli bir maddədir və burada yenə də bir hərif səfi var, bu benzoldur, gördüyünüz kimi. Bu benzol alınır ondan. Sonra benzolun digər homologları alınır, fenol alınır və fenolun homologları alınır. Yəni daş kömür qətranından bu məhsullar alınır. Sonra amoniaklı suya gəlirik. Amoniaklı suyun tərkibində amoniak, amonyum sulfat və fenol olur yenə də. Burada da gördüyünüz kimi. Ondan sonra isə koks qazı gəlir. Koks qazı isə bu qarışığın, demək olar ki, qaz halında olan ə hissəsidir. Baxın burada fikir verin. Koks bənkaldadı. Daşı yömür gətirən qatı halda olan bir maddə olur. Amoniaklı su gördüyünüz kimi mayedir və koks qazı isə qaz halında. Yəni bu istiqamətdə getdikcə aqreqat halının bəşkənd qaza doğru dəyişdiyini görürük. Koks qazının tərkibində nə var? Hidrogen var, metan var. Burada miqdarlar azalmasına görə düzülür. Karbon monoksid və azot və digər qazlar da təbii ki koks qazının tərkibində olur. Qeyd edirəm ki daş gömlənin kokslaşması prosesi pirolizdir. Yəni yüksək temperaturun təsirindən baş verir bu. Və peçin son məhsulunun maraqlı bir adı da var. Buna deyirlər koks piroqu, yəni nə qədər gülməlidir bilmirəm, amma həqiqətən də son peç məhsuluna koks piroqu deyirik. Bella Lila video dərsimiz burada başa çatdı. Bəyənməyiniz, paylaşmağınız arzuolunandır. Bəyənməyiniz şiddətlə tövsiyə olunur, çünki siz bu videoları bəyəndikcə, sizin kimi bu videolardan istifadə etmək istəyən Ə, şagirdlər də bu videoları görürlər, izləyirlər və faydalanırlar. Ona görə onlar üçün nəis etmək istəyirsinizsə, sadəcə videonu bəyənin. Və quizimiz var. Açıklama bölməsində linkdir. Həmin quiz-i işləyin. Nəticəniz 80%-dan aşağıdırsa, video dərsi bir də izləməyinizi məsləhət görürəm. Və təbii ki, rəy bölməsi ixtiyarınızdadır. Suallar, təkliflər, inisiyata girmək istəyirsinizsə bizimlə təbii ki, rəy bölməsinin imkanlarından istifadə edə bilərsiniz. Beləliklə Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çarxlarda görüşərik deyirəm. Hələlik